Hamımız hoş geldiniz. Birinci mesele barisinde müdürlüğe kabul ettik. Birinci mesele barisinde yani, teşvik oldu ki vakit çıkıyorsun. Sesli dinlemeler getirildi. Geniş tersiz oldu. Bazı terleştiler sevgili kurular. Hatta mesleğe karşıdan gelen seçkiler hedef edilerek seçki kanunlarına değişiklik. Ben çıkışlar dinlenildi, ekspertler de vardı, uçmaklar da vardı burada. Güzel teşvikler de olundu. Özünüz bildiğiniz sizin kanunla baş veren bu negatif seçkiler ki hakimler özüne mantığına sizinle duyar kanunlar koyuyor. Esas dikkat orada yolu ki evvelki seçkilere bakanlar son seçkiyi götürüp bu Yalar, onlar da vakti müddet ərzində də fəaliyyətləri genişləndirməli və Seyman çıxışına belə alalım ki, elektoratı toplamaq və bilmək ki, bizim nə qədər elektoratımız var. İndi yəqin ki, Seyman bəy çox gözəl deyir ki, bizim bu siyasi partiyalarda olan insanların təkcə ailə özləri ilə seçkilə qədər qazanmaq olur. Çünki gec də deyil, tez də deyil. Yəni, günün bugündən bir hələ rayon miqyasında deyiləm, respublika miqyasında mən biz ictimai tarafından səyyar